Ömrünün 40 ilini dəmir barmaqlıqlar arasında keçirən şəxs yenidən azadlıqdan məhkum olunmağa yaxındır. Köhnə peşəsindən əl çəkə bilməyən şəxs bu dəfə də cibgirliyə görə polisin əlinə keçib. Şəmkir rayon polis şöbəsinə bu ilin martında cibgirlik yolu ilə oğurluq cinayətinin törədilməsi ilə bağlı bir neçə müraciət daxil olub. Həmin müraciətlər əsasında dərhal əməliyyat axtarış tədbirlərinə başlayan polis rayon ərazisində cibgirlik edən şəxsin kimliyini müəyyən edə bilib. Məlum olub ki, Gəncə şəhər sakini əvvəllər müxtəlif maddələrlə dəfələrlə məhkumluq həyatı yaşayan Rövşən İsmayılov 2020-ci ilin mart ayı ərzində bir neçə dəfə Şəmkir şəhərinə gələrək rayon ərazisində fəaliyyət göstərən ictimai nəqliyyat vasitələrində cibgirliklə məşğul olurmuş. İstintaq yolu ilə müəyyən edilib ki, Rövşən İsmayılov təkcə Şəmkirdə cibgirlik yolu ilə 3 oğurluq cinayəti törədib. O bu yolla əldə etdiyi pul və mobil telefonları isə sataraq xərcləyib. Ömrünün 40 ilini dəmir barmaqlıqlar arasında keçirən cibgir əməlinə görə heç də peşman görünmür. Rövşən İsmayılovun ətraf şəhər və rayonlarda da oxşar cinayətlər törətməsi istisna deyil. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Gəncə şəhər sakini əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş İsmayılov Rövşən Yahyaoğlu 2020-ci ilin fevral və mart aylarında Şəmkir şəhəri ərazisində 3 nəfər şəxsin üzərindən müxtəlif məbləğdə pul və mobil telefonlarını cibgirlik yolu ilə ələ keçirmişdir. Həmin şəxs tərəfindən şübhəli şəxs qismində tutulmuşdur. Onun analoji cinayətlərdə iştirakının olub-olmaması müəyyən edilməsi istiqamətində zəruri bilinən istintaq əməliyyat tədbirləri davam etdirilir. Dördü gəldim, pul apardım burdan Şəmkirdən, marşruttan, bir də telefonu. Apardım, telefonu satdım, pulu da xərclədim, getdi. Bir də ayın 16-sı gəlmişəm Şəmkir ayına. Bir dənə telefon uğramışam, aparmışam, satmışam.